Salam ölkü, əziz izləyicilərimiz. Bağ radiatorların içində olan mazur tutur müştəri müraciət edicilə ki, bəs atopiniya qızmır. Yəni bu qızmaz da, buna bax, bulaq qaynıydı, bulaq çirkli su. Ona görə də radiatorlar qızmasın, ama bax, radiatorlar qızmaz et vaxtı. Yani radiyatör kızmışsa mikros çıkardık yumak lazım bunun hamısını, dene dene. Gəlir, gəlir.